siz kimi qeydiyyatdan keçən şəxslərdən daha 25 min nəfər üçün birdəfəlik vəsait adiyyat üzrə köçürülüb. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyə ilə Əlaqələr və Kommunikasiya şöbəsinin müdiri Fazil Atalıbov dedi. Beləliklə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən aprelin 9-dən başlayaraq artıq 100 min işsiz şəxs üçün birdəfəlik vəsaitin bank filiallarına və poçt şöbələrinə köçürülməsi təmin olundu. İşsiz şəxslər üçün bir dəfəlik ödəniş vəsaiti köçürüldükdən sonra onlara qeydiyyata alınmaq üçün müraciət edərkən qeyd etdikləri telefon nömrəsinə SMS göndərilir. Həmin şəxslər mesajı aldıqdan sonra evdən çıxmaq üçün müvafiq qaydada icazə alır və mesajda Azerpoçt MMC qeyd edildiyi halda istənilən poçt şöbəsinə, bank göstərildiyi halda isə həmin bankın istənilən filialına şəxsiyyət vəsiqəsi ilə müraciət edərək bir dəfəlik ödənişi əldə edirlər. Birdəfəlik ödənişlə təminat prosesi gündəlik davam edir.